لبيك اللهم لبيك، لبيك لا شريك لك لبيك، إن الحمد والنعمة لك الملك لا شريك لك. Allahın salam və salavatı olsun Muhammed və onun pak əhli beytinə. Allah and verirəm ki, öz izzət cəlalına xatir Allah müteal bütün müsəlman və müminlərin mübarək həcc ziyarətini qəbul eləsin inşallah. Və buradan Allah dərgahında səslənirik ki, zalimlərə əvvəl hidayət, hidayət olmasları məhvinə bud eləsin. Ölüm olsun Amerikaya, ölüm olsun İsrailə.